İkinci müharibə 2006-cı ildə oldu. 33 günlük müharibə adı ilə tarixə düşüb. Bu müharibədə də İsrail əsas hədəfini qoymuşdu. Litani çayının cənubunda, yəni Livanın cənubunu ələ keçirsin. Müvəffəq olmadı. Hizbullah onu qovdu, çıxartdı. Baxın, biri deyə bilər, məsələn, Hizbullah nə etdi ki, qovdu, çıxartdı da, bu qələbə deyil. Qardaşlar, bir ölkə, hər halda bir dövlətdir də, bu sistemi budur. Dünya onu himayə edir. Bir partisan dəstəsi ilə döyüşür və qaçır meydandan. Bu məğlubiyyətdir. Qabağında deyilən partizan dəstəsidir. Bu məğlubiyyətdir və Hizbullahın qələbəsidir. Əli Şirazi, Ayətullah Əli Şirazi başqa nöqtədir. Deyir ki, mənim nəzərimə görə birinci müharibə 2006-cı ilin müharibəsidir. İkinci müharibə Hizbullahın Suriyadakı müharibəsidir ki, öz qələbəsini təsdiq etdi və möhkəmləndirdi. Bu da ola bilər. İki nəzər var. 1982-ci ildə ola bilər, 85-ə kimi. Ya da ki, ola bilsin elə 2006-cı il birinci müharibədir və o ikinci müharibə Hizbullahın Suriyadakı müharibəsi, məxsən Quseyr əməliyyatı. Quseyr əməliyyatı fövqəladə güclü bir əməliyyat oldu. Hələb əməliyyatları, bunlar ola bilər.